Bir grup şəxsin xüsusi karantin qaydalarını pozaraq ad günü məclisi keçirməsi ilə bağlı sosial şəbəkələrdə yayılan video görüntülər Bakı Şəhər Baş Polis İdarəsində araşdırılıb. Nərmanov rayon polis idarəsinin əməkdaşları tərəfindən keçirilən tədbirlərlə paytaxtda yerləşən restoranlardan birində keçirilən ad günü məclisinin təşkilatçısı Raziyyət Əliyeva, onun üç rəfiqəsi və restoranın icarədarı müəyyən olunaraq polis idarəsinə dəvət olunublar. Onlar barəsində inzibati xətalar məcəlləsinin 211-ci maddəsi ilə protokollar tərtib edilib. Raziyyət Əliyeva və rəfiqələri 200 manat, restoranın icarədarı 4000 manat cərim ediliblər.